Abşeronun tam mərkəzində Heydər Parkı ilə üzbəüz Abşeron City yaşayış kompleksinə bir dənə gözəl mənzilimiz çıxıb. Daxil olaq mənzilə sizi tanış edim. Daxil olduq mənzilə dolu Xırdalan tam mərkəzi Heydər Parkın qarşısı Abşeron City yaşayış kompleksində iki otaqlı düzəlmə belə bir dənə gözəl mənzilimiz çıxıb satışa. Qiymət şirin qiymət 89 min manata. Baxın belə gözəl dəhliz hissəsi var. Yer istipoldur, seyf qapı ilə təmin olunub. Burada yerləşir hamam sanuzel. Gördüyünüz kimi hamam sanuzel bütün aksesuarları quraşdırılıb. Qaydasındadır. Üst tavana kimi hamısı düzəldilib. Burada yerləşib bizim gözəl yataq otağımız, görürsünüz pərdəsidir, lüstrudur, tam qaydasındadır. Bu yataq otağından balkona çıxış var. Tam mərkəzdə sürət qatarına 7 dəqiqə, 10 dəqiqə məsafə. Görürsünüz Heydər Parkı, Abşeron City yaşayış kompleksi, iki sürətli lifti, su, qaz, işıq, bütün kommunallar mövcuddur. İki otağa düzəlmə, qiymət 89 min manata. Tam təmirli hazır ev. Baxın, burada yerləşir qonaq otağı, səliqəli belə gözəl qonaq otağı var. Kim maraqlıdır, səhifədə nömrə var. Əlaqə saxlaya bilərsiniz. Burada da baxın mətbəxdir. Mətbəxin özünə məxsus görürsünüz dəyərli izləyicimiz qapısı var. Açırsınız, burada yerləşir mətbəx. Mətbəxin kanalizasiya sistemidir, kafeldir, aspiratorun şnurudur, tok sistemidir. Hamısı quraşdırılıb, qaydasındadır. Görürsünüz pərdəsinə kimi quraşdırılıb. 89 min manat. Görürsünüz, baxın Heydər Əliyev prospekti, Heydər Parkı, Abşeron City yaşayış kompleksi. İki otağa düzəlmə, tam təmirli hazır ev. 89 min manata. Kim maraqlıdır, səhifədə nömrə var. Əlaqə saxlaya bilərsiniz. Sağ olun, var olun.